Salam, hər vaxtınız xeyir olsun. Bəli, ötən gün məlumat vermişdik ki, dayanıqlı inkişaf, hesabatlılıq, şəffaflıq mövzusunda beynəlxalq konferans öz işinə başlayıb. Məhz bugün də konferansın iştirakçıları hazırda olduğumuz yerdə, Heydər Əliyev mərkəzindədir. Görüntülərdən də görə bilərsiniz ki, hazırda qonaqlarımız Heydər Əliyev mərkəzində, Heydər Əliyev muzeyindədirlər. Bundan sonra isə digər sərgilərlə qonaqlarımızdan tanış olmaq şansı olacaq. Hazırda qeyd etmək istəyirəm ki, dünən konferansda iştirak edən 11 ölkədən 150-dən çox nümayəndə məhz Heydər Əliyev mərkəzindədirlər, muzeylə tanış olurlar. Ümumiyyətlə, bugün gün ərzində konferans iştirakçılarının Bakı ilə tanışdığı nəzərdə tutulub və onlar Bakının tarixi, eyni zamanda həm tarixi, həm də müasir Bakını görmək şansları olacaq. Məhz ilk dayanacaq nöqtəsi isə məhz Heydər Əliyev mərkəzidir. Qonaqlarımızın ötə gün həm konferansdan, məhz bugün də Bakı ilə tanışlıqlarından bağlı təəssüratlarını öyrənməyə çalışacaq. Hazırda yanımda qonağım var, Türkiyədən olan nümayəndə Halim Bursalı qonağımızı. Halim bəy, xoş gəlmisiniz ölkəmizə. Təəssüratlarınızı ilk olaraq bilmək istəyirdik. Həm Bakı haqqında, həm də ötən günkü konferansla bağlı. Çox təşəkkür edirəm. Mən öncəliklə Azərbaycanlı qardaşlarımı hürmətlə, sevgilə selamlıyorum. Azərbaycana gəlməkdən, Bakıya gəlməkdən son dərəcə mutluyum, son dərəcə onurluyum. Dün də aziz hatırasını ziyaret etdik. Ulu Öndər Haydar Aliyev liderimizin. Bugün də bizi buraya davet eden Auditoriyalar Palatası Başkanımız Sayın Vahit Navruzov tarafından bu merkeze getirildik. Öncelikle bu güzel binayı, eseri topluma kazandıranlara çok teşekkür ediyorum. Muazzam bir bina inşa edilmiş ve buradaki bu manevi değerlerimizin sergilenmesinden çok mutlu oldum. Dün çok önemli bir konferans vardı. Bizde sürdürülebilir kalkınma, tüm toplumun kalkınması, ekonominin kalkınması, çevrenin korunması ile ilgili çok önemli bir konferans yapıldı. Ve konferans çok üst düzey katılımcılarla, üst düzey bir şekilde yapıldı bu konferans. Umarım hepimize faydalı olur, sizlere faydalı olur, çevremize faydalı olur. Konferansın içeriği kısaca şu şekilde. Biliyorsunuz sürekli çevresel kirlilik söz konusu. Doğal kaynaklarımızı çok fazla kullanıyoruz. Fosil yakıtlardan, kömürün fazla kullanmasından dolayı küresel ısınma, iklim değişikliği sellere, felaketlere neden oluyor. Kullanılan çok fazla doğal kaynak nedeniyle çevremiz çok fazla kirleniyor. İşte bugünkü üretim aşamasında, tabii ki bugünkü insanlarımızın ihtiyaçlarını karşılayacağız ama bunu yaparken gelecek nesillerin de ihtiyaçlarını bugünden tüketmememiz gerekiyor. Onların geleceğini teminat altına almamız gerekiyor. Bunu işledik. Tabii ki bu konunun muhasebeyle çok yakından ilişkisi var. Biz meslek mensuplarına bu alanda çok fazla görev düşüyor. Bunun uluslararası düzeyde ele aldık. Təşəkkür edirəm. Çox sağ olun, təşəkkür edirəm. Bəli, qeyd etdiyimiz kimi qonaqların bundan sonraki mərkəzdə olacaqları ərazi Azərbaycan inciləri və min Azərbaycan sərgiləri ilə də tanış olmaq şansları olacaq. Hələlik isə bizim bu saata çatdıracaqlarımız bunlardan ibarət idi. Buyurun, söz yenidən sizdədir.